Görüşə çağırdığı izləyicisini döyən və bunu lentə alaraq YouTube kanalında paylaşan Zevski kimi taninan Youtuber Ruslan Quliyev saxlanılıb. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin şöbə rəisi polis mayoru Elşad Haciyev Qəzincxuya açıqlamasında bildirib ki, Bakı şəhər sakini olan Ruslan Quliyev müəyyən edilərək saxlanılıb. Onun barəsində toplanmış materiallar Binəqədi rayon polis idarəsinə göndərilib. Məhkəmədə onun xırda huliqanlıq əməli törətdiyi sübuta yetirilib. Məhkəmənin qərarı ilə Ruslan Quliyev 30 sutka inzibati qaydada həbs edilib. Qeyd edək ki, Youtuber Ruslan Quliyevin yarım milyondan çox izləyicisi olan YouTube kanalında mənnə nifrət edən izləyicimlə görüşdüm, dava düşdü başlıqla video paylaşıb Həmin videoda Zevs kimi tanınan Ruslan Quliyev izləyicisi ilə görüşərək onunla söhbət edib. Ondan nəyə görə xoşu gəlmədiyini soruşub. Daha sonra söhbət əsnasında Zevs masanın üzərində dəmir qabda olan enerji içkisini izləyicinin başına çırpır. Ruslan sonradan videonu öz kanalından silsədə, görüntülər sosial şəbəkələrdə yayılıb və etirazla qarşılanıb.